44 günlük vətən müharibəsində Azərbaycan beynəlxalq hüquqla tanınan ərazi bütövlüyü və dövlət suverenliyini bərpa etdi. Almanya mediasında isə son zamanlar Ermənistan üzərində qazanılan qələbə həzm edilmir. Bu cür qərəzli münasibət iki ölkə arasındakı mövcud münasibətlərin səviyyəsinə uyğun deyil və heç də beynəlxalq hüquq müstəvisinə əsaslanmır. Azərbaycan faktiki olaraq BMT-nin qəbul etdiyi 4 qətnaməni döyüş meydanında icra edib. Təəssüf ki, bu məsələyə münasibətdə Almanya düzgün mövqe tutmur və Almanyanın mövqeyi faktiki olaraq iki dövlət arasında mövcud olan münasibətlərin səviyyəsinə uyğun deyil. Digər tərəfdən, çox çətin bir zamanda, pandemiya dövründə yaxşı olmazdımı ki, istər Almanya, istər digər qərb dövlətləri səyləri birləşdirib bu bəşəriyyətin ümumi bəlasına münasibətdə bir yerdə çıxış edələr. Digər bir problem, biz bunu beynəlxalq müstəvidə də müşahidə edirik. Vaksinlərin paylanmasında da ayrı seçkilik. Azərbaycan Respublikasının prezidenti dəfələrlə yüksək kürsülərdən qeyd etmişdir ki, bu məsələlərdə bütün dövlətlər bərabər çıxış etməlidirlər. Heç bir dövləti münasibətdə ayrı seçkilik olmamalıdır. Və yaxşı olmazdı mı ki, belə bir şəraitdə, dünyada baş tutub gedən pandemiya şəraitində Almanya öz daxili işlərindən məşğul olaydı. Nəinki digər ölkələrin işlərinə qarışıydı. Və biz hər bir dövlətdən, istər Almanya olsun, istər BMT-nin digər üzvləri olsun, hər birindən bu məsələlərə düzgün, yəni beynəlxalq hüquq normaları və prinsiplərinə əsaslanan mövqeyi gözləyirik.